Təqdim eləyim. Bu şəkil dünən də təqdim eləmişdim, daha doğrusu təqdim eləyim. Eynullah bilirsiniz de, elə bir adam deyil Eynullah, yəni Eynullah Fətullayev bütün qara ölüm işlərini, ölüm, İlham Əliyevin qara, qura, terrorla bağlı işlərini, mediasını bu adam həyata keçirir. Özü KGB-nin polkovnikidir. Yəni Rusiya KGB-sinin polkovnikiydi, general almaq üçün çalışırdı FSB-nin. Deməli, Federal Təhlükəsizlik Bürosunun. Bu da Anar Əlizadədir. İndi sadomado eləməyə gediblər. Üstəlik çox yiyəcəklər, nə bilim, içəcəklər, xalqın pulunu xərcləyəcəklər vəsairə və ilaxırə. Üstəlik İlham Əliyevin mesajlarını gətirmiş olar. Kimin döyülməsi üçün haralara nə qədər pul ayır, kimin öldürülməsi üçün haralara nə qədər pul ayır və yaxud hansı terror örgütünə silah verilməsi üçün haralara nə qədər pul ayır, babelə. Deməli, dəyərli soydaşlarım, Neftçaların icra başçısı reis, burada yazılmışsa Məleykə Əsədovanı çaldırır. İcra başçısı öz başçısı heç kimi saya sal. İcra başçısını da öz başına heç. Birinci sən yazı yazmağı düzəməlli öyrənsən, məlumat yazmağı öyrənsən, sonra yaxşı olar. O məlumatı da mən oxuyaram. İndən sonra demişəm, da hərf səhvi buraxan adamların heç birinin sən məlumatı yazmaq qabiliyyətin yoxdur. Heç birinin kim hərf səhvi buraxır, məlumat yazırsa, heç birinin məlumatını vermir. Bədbəxt olur. Yazanda bilici olmasa hərf səhvinə bax. Bu nədir? Söz-söz mənə məlumat yazmışsan. Bir adam kimi qəşəng bir mövzunu yaz, sonra oxu, görsən ki, yaxşıdır. Düyməni bas, mən də efirdə oxuyum da. Burada söz cümlə quruluşun yox. Hərf səhvlərin var. Mən bunun üstəlik də mövzunu düzəlməli temanı yazmamısan. Mən nə çatdırım? Sən yazırsan ki, Neftçaların icra başçısı. İndi özü məlumatın da səhvdir axı sənin. Məleykəni gətirib Neftçaların icra. Neftçaların icra başçısı Petuxdur, bilmirsən sən bunu. Neftçaların icra başçısı ancaq dal işləyir, qabağı işləmir. Bunu mən bilirəm, dəqiq 100%. O buradan görünür ki, yalan məlumat yazırsan. Deyir ki, Şuşaya gedib sənmi? Zalim oğlu nə bilsin ki, axırıncı dəfə bu bayram nə bilsin ki, Şuşaya nə vaxtı gedibdi. Dövlət tədbirləri olanda da ancaq bu yatmaqdan başqa heç nə bilmir. Baxın, bir halda ki, İlham Əliyev orada danışır. Bayram Şuşanın icra başçısı, bax belə donuz kimi yatırsa, donuz kimi yatırsa, donuz kimi. Donuz kimi yatırsa, bu nə biləcək tədbir nə vaxt getdi, bu Şuşada mı yatdı, Bakıda mı yatdı? Nə biləcək? Bu İlham Əliyevin qaynatasından, yəni Arif Paşayev ölməmişdən qabaq bunu ilə çimirdi ancaq. Qızlarla çimirdi. Bazlıq dostu idi. Ona görə bu ərk eləyir, milyarder icra başçısıdır. Ən balaca rayon icra başçısı. Ümumiyyətcə o rayon heç əlimizdə olmayan bir rayon icra başçısı. Səpələnibdə Şuşalılar, nəmin 8 min idi. Bütün çöllü bir yabana səpələniblər, bütün Azərbaycana, Rusiyaya, Şuşalılar. Heç Şuşalı yoxdur. Bu nətər milyarder oldu? Bu necə Gəncənin icra başçısı bu qədər zəngin deyil? Sumqayıtın icra başçısı bu qədər zəngin deyil? Tovuzun olsun, nə bilim bu birisi Qazanın icra başçısı. Bu bütün icra başçılarından bu zəngin. İndi ola bilər bəzilərindən bərabər olar, hə başa düşdün. Bu milyarder icra başçısıdır. Arif Paşayevin biznes ortağıdır. Bu necə əldə elədi bunu?